Milli Məclisin bugün keçirilən plenar iclasında ön və arxa cəbhədə göstərilən şücaətə görə bir sıra medalların təsis edilməsi ilə bağlı məsələ müzakirəyə çıxarılıb. Medallarla bağlı isə xüsusi vurulamaq istəyirəm ki, birinci vətən müharibəsi qəhrəmanı medalı o xüsusi əhəmiyyət kəsb edir. Vətən müharibəsi medalı bu vətən müharibəsi qəhrəmanı adının fərqlənmə nişanıdır. İclasın gündəliyinə daxil edilən və birinci oxunuşda müzakirəyə çıxarılan Azərbaycan Respublikasının vətən müharibəsinin qəhrəmanı adının təsis edilməsi haqqında qanun layihəsi ilk oxunuşda qəbul edilib. Qələbəyə görə veriləcək bir neçə orden və medalların adları açıqlanıb. Bunlar Zəfər Ordeni, Qarabağ Ordeni, Cəsur Döyüşçü Medalı, Döyüşdə Fərqlənməyə Görə Medalı, Suqovşanın, Cəbrailin, Xocavəndin, Füzulinin, Zəngilanın, Qubadlının, Şuşanın, Kəlbəcərin, Ağdamın, Laçının azad olunmasına görə medalları, Vətən Müharibəsi İştirakçısı Medalı, həmçinin Vətən Müharibəsində Arxa Cəbhədə Xidmətlərə Görə Medalıdır.